İndi sizə uzaq evdən, qürbət evdən yazılan bir məktubu çatdırmaq istəyirəm. Əvvəl Eldar İsmailin bir bənd şeiri ilə başlayayım, onda biləcəksiniz söz kimdən gəlir. Elmin qüdrətinə xalq dəyər verər, dəyəri verəndə sınamaq gərək. Mətin insan kimi, bir xadim kimi, Ələddin alimi tanımaq gərək. Mən Moskva şəhərində yaşayan böyük insan, böyük alim Ələddin Allahverdiyevin göndərdiyi təbriki həm sizlərə, həm Pərvanə xanıma çatdırmaq istəyirəm. Zəngəzurun Kəlaylı Pərvanəsi adlı tədbir iştirakçılarını. Hər birinizi salamlayıram, hörmətli dostlar. Aşıq Pəri Məclisinin rəhbəri qismində onun görkəmli nümayəndələrinin yaradıcılığını, xüsusilə qadın aşıqların yaradıcılığını xalqa çatdırmaq işində böyük əməyi olan 10 kitab müəllifi, istedadlı poetik qələmi ilə oxucuların sevgi rəğbətini qazanmış Azərbaycan Yazıçılar Birliyinin üzvü, Azərbaycan Aşıqlar Birliyinin üzvü, şairə, tək Zəngəzurun Azərbaycanın yox, bütöv Türk dünyasının kəlaylı pərvanəsini Jubiley günü münasibəti ilə təbrik edirəm. Pərvanə xanım Zəngəzurlu son illər ərzində məclisə onlarla gənc, istedadlı yazarlar, aşıqlar cəlb etmişdir. Onun rəhbərliyi altında məclis üzvlərinin dəfələrlə Respublika sarayında, Rəşid Beyfulov adına Azərbaycan Dövlət Mahnı Teatrında, Muğam Mərkəzində verdiyi konsertlər, dinləyicilər, tamaşaçılar, aşıq, saz-söz sənətinin sevdalları tərəfindən rəğbətlə qarşılanmışdır. Dünya TV kanalında müntəzəm olaraq öz verilişləri ilə çıxış edən təkcə vətəndə deyil, vətənin kənarda yaşayan soydaşlarımıza da Aşıq Pəri Məclisini sevdirən Pərvanə xanım, televiziya izləyicilərinin aşıq poeziyasının, saz-söz sənətinin milli mədəni səviyyəsinə uyğun olan bədii zövqünün formalaşmasında rolu danılmazdır. Konsert salonlarında, televiziya kanallarında, ayrı-ayrı tədbirlərdə özünü məxsus qadın gözəlliyinə malik olan hər bir məclis üzvünün başında milli kəlaya, zövqlə yaradılmış milli geyimlərimizdə milli ruhumuza qida verən çıxışları xüsusi qeyd edilməlidir. Son illərdə Pərvanə xanımın rəhbərliyi altında Aşıq Pəri Məclisinin üzvlərinin yaradıcılığına həsr olunan 9 kitab, o cümlədən Şam Talogiya çapdan çıxmışdır. Pərvanə xanım poetik yaradıcılığındakı xidmətinə görə Prezident təqaüdünə, Qızıl Qələm, Xan Qızı Nətavan ədəbi mükafatlarına layiq görülmüşdür. Arzu edirəm ki, aşıq sənətində, milli mədəniyyətimizdə göstərdiyi əvəzsiz xidmətlərinə görə də layiq olduğu mükafatı alsın. Hörmətli Pərvanə xanım, Jubiley münasibətilə bir daha təbrik edir. Sənət can sağlığı, uzun ömür yaradıcılığında, saz-söz sənətinin təbirində yeni uğurlar diləyirəm. Hörmətlə, Profesorumuz Ələddin Allahverdiyev, Moskva. Özü Bakıda doğulsa da, atası Göyçə yaralıdır. Ona görə də bu gözəl qız dünyaya gələndə ona Göyçə adı veriblər. Təxəllüsü də özünə yaraşır. Sazı sinəsində ulu Göyçəmizdə zəngülə vurmaq arzusu ilə yaşayan Göyçə ömürlü bizimdir. Gözəl qızım, buyur, meydan sənindir.
fotoğrafçı Nizami Gəncəvi yazır ki, sözün də su kimi ləfafəti var, hər sözü az demək daha xoş olar. Çox dəyərli qonaqlarımız, bizim dəyərli iştirakçılarımız, vaxtı nəzərə alaraq bir-birimizə hörmət naminə biraz yığcam çıxış edir. İndi səhniyə Aşıq Pəri Məclisinin üzvü, həm ağır təbiəti, həm xanımlığı, həm də gözəl qələmi ilə seçilən Şəmsiyyə Mustafa İvanı dəvət edirik. Yaşadan Fərmanə xanımı bugün şəhət olmuşmuşum. Onun üçün mənim doğulan Fərmanə xanımı mən direktdən təbrik edirəm, ona yazdığım bir şeiri onun üçün anlamam edirəm. Mən ilk dəfə səni qonada gördüm, cənnət baxçalı bir diyarda gördüm. Hələ baxçamızdan bir gün də dərdim, gedib gül çiçəyi vətəndə dərək Fərmanə xanım. Ad günün mübarək. Səni sevənlərdir gəlib yaşayan. Dərilərin can olurdu başına, tam arzusan torpağına, taşına, o cənnət diyarına birlikdə gedək, Fərmanə xanım, ad günün mübarək. Gözüm qanlı torpağında, bağında, bir tarla içdiyin buz bulağında, yenə geri dönər növrək çağında, o növrək günlər, birlikdə gedək, Fərmanə xanım, ad günün mübarək. Hər Zəngəzur evinin şair qızısan, dilimizin söhbətisən, sözüsən, arzum budur, sağlam yaşa yüzüsən, təri qızıları ilə yüzünə gələk, Fərmanə xanım, ad günün mübarək. Fərmanə xanım, şad günün mübarək. Çox sağ olun, çox sağ olun. İndi özürək sözlərini deməyə. Azərbaycan Tibb Universitetinin dosenti Nağdalı Zamanov buyursun. Çox hörmətli əzizimiz, söz sizlərdir. Axşamınız xeyir, xoş gördük sizləri. Çox gözəl bir məkanlar bugün. Bir dəfə bir çıxışında dedik ki, Azərbaycan xalqı qaymaq sevər. Necə də sözün də qaymağını, kendi qanatınızı, profesor Abbasov, bir çox hissəsini aparırlar. Mən deyəkin ki, çalışacağım ki, biraz varlığınıza bir söz tapın. Adətən çıxışa gələndə adam fikirləşir, nədən başlayar, necə danışar. Bu məkan məni üçün maraqlı oldu. Rəşid Beybudov adına, deməli, teatr. Kimdir Rəşid Beybudov? Tiflisdə doğulan bir insan. Xidmətləri məlum. Və bu küçə Rəşid Beybudov küçəsidir. Küçəni qurtaracağında üzü yuxarı çıxsa, Abbasqulu Bakıxanovun adını daşıyan bir küçə, Əmirzanda doğulan Qarizan tarixinin banisi Bakıxanov. Və bu küçələrin gəlişinə tinində Gölçəli, Akilçəli, Dədən Əskərə qoyulacaq bir heykənin yeri. Çox nə gözəl. Və məclisə aparıb, Südabə, İravandı, məclis kimindir, Dərvanə xanı, Zərikəsov. Ki, verir böyük bir məkanlar birləşdi Əmirzanına, İravana qədər, Tiflisdə, Gölçə mahalından Bakıya qədər. Bu baxımdan doğrudan da məkanımız çox gözəl. Fərmanə xanım sizi, mən də digər çıxışlar üçün təbrik edirəm. Sizə uzun ömür, can sağlığı arzulayıram. Hörmətli akademik Nizami Cədavov deyir ki, şairlik də bir diplomatiyadır. Fərmanə xanımın yaradıcılığı ilə tanış olmaq üçün onun kitabının mündəricatına müraciət etmək kifayət edir ki, ən çox vətən əsrətli, bu göynərdiyi şeylər, əlbəttə onun faizi çoxdur. Amma deyək ki, həyatın bütün sahələrinə şair olaraq, bir diplomat şair olaraq yanaşa vermişdir. Və çox sevinirəm ki, bu məclisdə, deməli, Ləmlətli İqarız xatından sonra Fərmanə xanım başlığı edir. Yəni, burada milli hisslərimizi birləşdirdiyimiz deyir. Yaxşı şeirlər, gözəl şeirləri. Vaxtilə, Quliyev deyirdi ki, yazanda aşırı əsgər kimi yazın. Elə yazın ki, o şiirlər oxunsun.
bu şeyler mahnıya yakmışsa, okunmuşsa onlar yazmıyor. Yani onlar şikest kuşlara, kanadı şikest kuşa benzer, 2-3 defa kanat çalar, sonra ise yoka çıkar. Tervanem Hanım şehirleri doğrudan da, ben yol boyu bugün bir şehirde de baktım. Ben dere rezesimdi, ama kervizlerde doğru, buraya başka çatan bir nesil nümayetlisi kimi. Tabii ki köşeden de yazılır, dol mentekten de yazılır. Midi Basar'dan da yazılır, her yerden yazılır. Ben neyse bu şehir seçerim. Bir sazman da yakışı var. Doğma kervizlerdi. Aç uzağını, illerdi həsrətin çəkənin gəlirsin. Öz yurt yuvasında köşkünə dönən gözündən qanlı yaş tökənin gəlir. Ta səni tapdamır qanıçən yağı, sevinclə çağlayır geyran bulağı. İllərdi darıxır baxcası, bağı, torpağı becərir əkənin gəlir. Ərvalə vəsb edir acənnət məkan, İhtər uğrunda tövdü qızıl qan, dastana çevrildi şöhrə, uşaq, düşmənin belini kənin gəlir, boynuna həsrətin çəkənin gəlir. Bu sözlər doğrudan da mənim demişlərini həm aşıq manısına yarayır, aşıq manısına yaxşı gedir, həm də deyək şəhərimizdən hər zamanlı kimi hadislərimizin də ifasında bir təqdir marş kimi də səslənir. Mən sizə uzun ömür, can sağlığı və bu söz verirəm ki, yaradıcılığınızda bir ədəbi tənqidi geçə bir məqalədə mən yazım. Sağ olun, var olun. İndi səhniyə meydan yaraşığımız Aşıq Sərdar Məmmədov olsun. Axşamınız xeyir, əziz və hörmətli saza sözə, şeirə, sənətə, qiymətlə əzizlərimiz. Qarbələ xanımın oğulları bizim gözəl aşıqlarımız, gözəl sənətkarlarımız. Mən də istəyərdim ki, biz də ayrı şiir hazırlamışdım. Qarbələ xanımdan deyildim. Amma əgər bizim hörmətli aşıqlarımız Qarbələ xanımdan olursa, yəqin ki, aşıq sərdər də Qarbələ xanımdan olacaq. Və bir şiir açacaq sizə. İllər öncə o vaxtı Bakının qızmar istisi, hansı ki asfaltı əridən, insanları da əridirdi istilər. İllərlə Pərvanə xanım öz sevimli samavarını götürür, evdən bütün ləvazimətləri götürür. Azərbaycanımızın cənnət yüksəsi olan Quba tərəfə, Qətrəşə istirahətə gedir. Mən bu sirə çəkəm Pərvanə xanım. Çünki yanımda danışılır, mən onu bilirəm. Nəsə deyir, evdən kömürzat götürmüşük, mənim deyir, mənlə neçə ildi yoldaşlıq eləyən, çox hörmətli elədiyim, gözəl bir samavarım var deyir. Elə deyir, közü atan kimi 10 dəqiqə qaynır hazır. Əmə deyir, günlərin bir günündə deyir, nə ilə eləmişəm deyir, samavar qaynamaq bilmir. İndi bilmirəm, köz biraz nəmr olur, rütübət nəmr olursa deyir, mən deyir, həmin cana yıxdır. Nə qarım, neyliyim? Gəl, bəlkə də deyir, bu samavara bir zümzümə eləyək. O vaxtı analarımız, yadımızdan hamımız kənd adamı bilir, inəyi sağanda inək sürü verilirdi, buzova saxlayırdı. Amma analarımız inəyə layiq oxuyəndə, maxın oxuyəndə sürü verir. O anlıq yadına düşdü ki, bu samavara gözəl bir tərif deyil. Ya bir zümzümə eləyək, bəlkə samavar qarlayır. Neysə, mən də çox sizi yorumuram, istəyirəm o samavar şeyimi sizin nəzərinizə çatdırım. Sizə bir can sağlığı, uzun ömrünüz olayım və Bərbərə xanım, mən sizi təbrik edirəm. Bərbərə xanım doğrudan da dostluğa möhkəmdir, gözəl xanımdır, gözəl ailəsi var, gözəl evlatları var. Allah həməşə hər birində gözəl günlərə qismət eləsin. Bugünkü günə düzdür, hamı sevmirik. Amma mən Bərbanə xanımı doğrudan şəxsi özüm çox istəyirəm. Çünki həm biz bacı qardaşıq, həm böyük hörmətim var. Allah gələmi neydi ki eləsin, görəyim samavarı Bərbanə xanım yətərək, qılıqlayıb yandırır samavarı. Sahat tezene yoyan uşan, kumluğunda dayan.
köşeye boyanmışam. Uzaktasam, çaysam olan. Ne olacak? Aysam olan. Fərqəli xanım, şiiri mən az müddət dərd verilmişəm bu yaşımın vaxtında, hələ yaxşı ki, şiir 3 bənd olar, 4 bənd olar, 5 bənd olar, 7 bəndi qoysam qoyulma, kömür ya, canı sağ olsun, hə? Deməli, hər səhər tezdən qalxıb samavara o salır, sonra uşaqları qoyadır ki, durun, süfrənizi bəziyin, çay qaylayıb, hazır. Haram etmə durmağımı. Haram etmə durmağımı, qaraxmışam dırnağımı, kösü ütüb barmağımı, tutmama nə toy samavar. Nə olar yana samavar. Akşam üstü deyil havanın sərin vaxtı həyatda oturmuşuq, başdan da bizim çoxlu qonaqlarımız var. Evdə də qonaqlarımız gətir və qonşuda gözəl deyil bir rəfiqəm var, tanış olmuşdur. Buna da söz vermişdim ki, sabah-sabah samovar çayına səni dəvət edəcəm. O da gedib evdə uşaqlara deyib ki, uşaqlar, hazırlaşın Pərvanə xanım bizi çay qonaqlarına, gözəl samovarın çayına qonaq edir. Burada hazırlaşıb, görək nə deyir. Gözləyirlər, paysama var, sən Allah, nə olar, yanaysama var. Sama var, deyir, yanmaqsa, Pərvanə xanım deyir, sama varın durmasını görür, üstündən bir də görürək, sən özür. Bu nəsə tüsülərim, sama var, yanmaq bilmir, deyir, sən özür, sama var, mənim xəcələt edəcək, bu qonşuya da söz vermişəm. Gəh, dizini yerə qoy, kənd adamıdır, qodluğundan fülür, kül, kösür, yətər, bunu baxın, gözlər sifətinə yayılırsa, əridən qaqqara kömürə bulaşıb, hərdən bir tərli silir, o kömürün qarası bunun sizin sifətinə yayılır. Gəlir belə kürtü gözünə baxır ki, bizim çox hürmətli Kəmalə Qubatı ilə növləri deyir, başını qaqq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 
yavaş yavaş değil de götüreceğim. Onda bildik ki yakın ki bu samavar kaynayacak. Kesin havamızı değiştireceğiz. Kürt de kurtardı, büyüğümüz de kurtardı. Uşaklara da deyip kaldırmışam.
ki hazırlar, sütfalar, yemek hazırlayayım, səhər-səhər ne olacak? Yemek baldan, kaymaqdan, yumurtadan, o vaxtı var, olmasa da olar, zərər yoktur, yüzümlü xarbi, gözəcəyik. Şor çörəyimiz olsun, həmən əmin-amanlıq olsun. Uşaqları qaldırmışam, isti fətir aldırmışam, çöp çöpülər doldurmuşam, boğulursam, açsam o bak, nə olar yan, açsam. Çöp çöp də köy tutarandan sonra, əsam o var yan. Ay xanım, ne gayret, ne yiyeyim? Valla deyir, o kadar deyir, əziyyət çəkirəm deyir, kardeş deyir. Bu samovar deyir, yanmaq bilmir. Ne gayret, ne yiyeyim deyir, gəldiyinən ki, bir bayrədə şeyimi davam edeyim. Bəlkə insafa gələk bu samovar, ikidən birdən belə şey olur. Bəlkə mənə eləyəni gələk, bu samovar yanım. Köz atmaqdan gəldim zara, fikir verəm. Dönük çıxdı eytibara, həməşə yanan samovar və bir yol. Evimizdə qonaq qara gözlüyürlər çay, samovar. Sən Allah nə olar ya? Ay samovar! Siz var olun.
gəl köməyi. Pərvanənin, pərvanənin bax bu əməli eyləmə gəlzə ay samavar. Nə olar yan ay samavar. Samavar da Allahın dəmridir. Gör nə qəşək xoş sözlər sevir. İnsanlarda xoş söz olsun, həməşə mehriban olun. Əziz olun, hər birimizə can sağlığı, Fərvana xanıma eşli olsun. Fərvana xanım, əşkədən gelişsin mənim ürək başlarında. Valla o köhnələrdən sonra bu səhnəni Allah mənim üçün yazsın. Doğrudan mənim üçün yazsın. Bir gilan ağrında bak, buradan da çıxıb qəlbətin dedi. Olar mı? Məclisinin sevimlisi mələk qızımız Leyla Hüseynli buyursun. Balaca fidanımız Azərbaycan şeiri ilə Pərvanə xanımın şeiri qaldı. İllərdir ki zaman zaman başım çox çəkdi qovqadan, sənə qurban olsun qan Azərbaycan. Başım çəksə də qan qara, baş əymədim heç vaxt yana. Tayın hanım dünyada Azərbaycan. Doğmalardan aralandın, yesə yerə paralandın, ya da kullan yaralandın Azərbaycan. Qurban olum ozanına, hər kündünə budanına, sığmışım budanına Azərbaycan. Tükənməyən sərvətim var, öz şanım var, şöhrətim var, uçağımda cənnətim var, Azərbaycan. Tanımlısan hünərinlə, iqidinlə, həmərinlə, öyünürük səfərinlə, Azərbaycan, Azərbaycan. Çox sağ ol, güzel kızım. Mən Fərvanə xanımın adını təbrik edirəm. Fərvanə xanım, 100 yaşayın. Sizə uzun ömür can sağlığı. Sağ ol, Fərvanə xanım, çox sağ ol. İndi bizim bir təbrikimiz var. Zəngəzur Səsli Qəzetinin təsisçisi Cavər Nuriyev buyursun. Hamınızı salamlayıram. Fərvanə bacının Zəngəzur Səsli Qəzeti bütün kollektiv adında sizi təbrik edirik. Bu sizin o iki qələminiz həmişə hamımız üçün örnək olsun. Zəngəzur Səsli Qəzetinin kollektivin sizə mükafatı var. Mükafatı vətənpərvər şairə Zəngəzur haqqında dəyərli şairi şeirləri ilə seçilən Aşıq Pəri Məclisinin rəhbəri doğum günü 65 günlüyə münasibət ilə Fərmanə Hüsnü qızı Mustafa İvan Zəngəzurun Səsli Qəzetinin fəxri fərmanı ilə təltif olunur. Zəngəzurun Səsli Qəzetinin təsisi və baş redaktoru Yavər Nuriyev Azərbaycan Cumhuriyyəti Milliyyət üzrə Bakı şəhəri 2000 deyilmiş. Çox sağ olun, təşəkkür edirəm. Aşıq Pəri Məclisinin üzvü, həmişə bizimlə olan dəyərlimiz Bənövşə Daşlılı.
Salam, akşamınız xeyir, hörmətli qonaqlarınız, hörmətli məclisçilərim. Mən də bu günləri Pərvanə xanımın ad gününü təbrik edirəm. Gün o gün olsun ki, siz də bizlə Pərvanə xanım 100 yaşını keçirsin. Biz də qonaq olar inşallah. Mənim də təbrikim nə olacaq? Şairin təbriki ancaq söz ola bilər. Mən də Pərvanə xanıma həsr etdiyim bir şeirimlə onu təbrik edirəm. O bəzən çox təmkinli, bəzən də daha çılgın. Dilində vətən pitib, odur vətənə vurğun. Onun eşki dünyada bütün sevdadan doldur. O torpaq aşıqıdır, vətənə divanıdır. Könül verib yurduna, hər zaman yad eyləyir. Haray davran deyərək, hər zaman yad eyləyir. Adını da özünə, doğmaca ad eyləyir. O bir Zəngəzur adlı Gülşah Pərvanədir. Xudam çatsın, qoy bu qızın dadına, çox dəyərli şeirlər yazır vətən adına. Şeirləri qılınçdır düşmənlə yadına, sözləri inci, yaqut, hər bir dürdanədir. Aşıq Pəri məclisi onun xalqa tövbəsi. Doğma kimi dindirir məclisində hər kəsi. Ona hər yerdə gözəl Azərbaycan ölkəsi. Ona hər yerdə gözəl Azərbaycan ölkəsi. O vətən sevgisi ilə tarixdə bir dənədir. Bax, dönübdür cənnətə vətənimdə hər güşə. Laçınımda sevinir, indi küskün bənövşə. Ürəkli oldu işdə. Həmişə, ürəkli oldu işdə. Tək deyilsən həmişə. Bil, sənə Zəngəzurdan səs verir pərvanədir. Mən Laçına qovuşdum, gün o gün olsun ki, həsrətində olan Zəngəzur elinin pərvanəsi də öz Zəngəzurda qovuşdum.